Elə bir dövrə, elə bir zamana gəlmişik ki, hətta uşaqlar valideynlərə öyrədir ki, hara daxil olsan, nə eləyə bilərsən və ya hansı proqramı necə istifadə eləyə bilərsən. Çünki uşaqların texnoloji bilikləri valideynlərdən daha çoxdur deyə düşünürəm. Eyni zamanda təbii ki, bu məktəblərin, dərslərin də onlayn keçirilməsi valideynin özü öz istəyi ilə həmin o telefonları, planşetləri, eyni zamanda digər qurğuları onlara təqdim etməsi və uşaqların da bundan sui-istifadə etməsi halları ilə də çox təəssüf ki, qarşılaşırıq və nəzarət etmək də o qədər də asan deyil. Millət vəkili Jalə Əliyeva bizi xəttə gözləyir. Salam Jalə xanım, sabahınız xeyir. Salam. İnternetdəki zərərli vərdişlərdən danışırıq. Ümumiyyətlə, uşaqları bu zərərli informasiyalardan necə qorumaq olar? Təklifiniz nədir? Sabahınız xeyir olsun əvvəla. Çox təəssüflər olsun ki, hər gün qarşılaşdığımız həm statistika, həm də ümumiyyətlə ətrafda qarşılaşdığımız hadisələr onu göstərir ki, az yaşlılar zərərli informasiyadan baxmayaraq ki, bununla bağlı çox danışılır, çox həyəcan tədbiri çalınır, amma biz hələ də onları qoruya bilmirik, çox təəssüflər olsun ki. Yəni, bunun üçün düşünürəm ki, birinci növbədə həmin uşağın doğulub və böyüdüyü, tərbiyə aldığı ilk ocaq olan ailə, ailənin nəzarəti, ailənin tərbiyəsi çox əhəmiyyətlidir və bir nümunə olmalıdır. Daha sonra təbii ki, cəmiyyət gəlir, daha sonra cəmiyyətin bir parçası olan həmin uşağın getdiyi deyək ki, təhsil müəssisəsi olan məktəbə qədər təhsil müəssisəsidir, baxçadır, daha sonra ilk təhsilini aldığı ibtidai məktəbdir və s. və ilaxır ətrafındakı dostlardır. Yəni, bütün bunlar haradasa elə canlı filtrasiyadır. İnternetdən asılılıq və zərərli vərdişlərdən asılılığın əslində kökünü biz o uşağın ətrafındakı mühitdə axtarmalıyıq və birinci növbədə həmin mühit təmizlənməlidir. Həmin mühit islah olunmalıdır ki, uşaq da deyək ki, özü üçün belə deyim ki, artıq düzgün olan informasiyanı seçmək qərarını özü verə bilsin. Zərərli informasiyalardan danışdınız, deyirsiniz, bəs bu zərərli, hansı informasiya zərərlidir, hansı informasiya zərərsizdir, bunları necə ayırt edək və bu nə kimi fəsadlar biruzə verəcək bir müddətdən sonra, yəni bu zərərli informasiya dediyiniz? Bəli, bu zərərli informasiyaların içərisində bir ara hətta bu haqda çox danışılırdı, bu suitsitlərə, yəni intiharlara gətirib çıxardan bəzi sanki məqsədli şəkildə hazırlanan müəyyən deyək ki, qüvvələr tərəfindən, ölkə xaricindən gedir təbii ki, söhbət və bütün dünyaya ixrac olunan müəyyən filmlər var idi ki, müəyyən cizgi filmləri var idi və bugün də düşünürəm ki, bunlar var ki, az yaşlıları yanlış istiqamətə yönəldir. Və sadəcə intihar hadisəsində bu ən son nöqtədir, getmir söhbət. Əxlaq nümunələri, mənəvi nümunələri körlüyür. Bugün zor tətbiq etmək, güc tətbiq etmək, zorakılıq tətbiq etmək, hansısa belə deyim ki, şər qüvvələrlə məşğul olmaq, mənfi emosiyalar yaratmaq. Bax, bu səqdə daha çox deyək ki, filmlər deməli, bizim uşaqlarımızın qarşısına çıxır ki, bu da əlbəttə ki, uşaq psixologiyasının, uşaq beyninin normal bir şəkildə inkişafını əlbəttə ki, yanlış yönlərə istiqamətləndirir. Uşağın hətta yuxusu qaçır, görürsən ki, gecənin bir yarısında uşaq yuxudan qalxıb, o gördüyü o cizgi filminin dırnaq arası qəhrəmanı haqqında qorxaraq danışır, hürkərək danışır. Jalə xanım, üzr istəyirəm. Yəni, bir məsələ də var. Ümumiyyətlə, bəzi proqramlar deyirlər ki, həmin proqramlardan istifadə etsəz, uşaqlar üçün o zərərli olan heç nə ekrana gəlməz, onları əngəliyər. Amma bu da özünü, təbii ki, yaxşı mənada deyək, öz əksini göstərə bilmədi. Ümumiyyətlə, məsuliyyət kimin üzərinə düşür? Məktəbin, valideynin, yoxsa dövlət qurumlarının? Yəni, kim daha çox nəzarət etməlidir? Bunlar əlbəttə ki, düşünürəm ki, əlaqədar qurumların, birinci növbədə təhsil sisteminin əvzində ən birinci növbədə ailənin, cəmiyyətin bir fərqi olan, ayrılmaz bir parçası olan ailənin öhdəsinə böyük bir məsuliyyət bıraxır, üzərinə böyük bir cavabdehlik qoyur. Daha sonra isə təhsil müəssisələri, əlaqədar icra orqanları, səhiyyə müəssisələri, yəni bütün bu təşkilatlar birlikdə və eyni zamanda təbii ki, mətbuatdan məsul olan qurumlar
bu informasiyaların uşaqlarımız arasında yayılmasının qarşısını almaq üçün birlikdə iş görməlidirlər. Təşəkkür, çox sağ olun, minnətdarım. Millət vəkili Jailə xanım idi bizimlə telefon bağlantısında.